Azərbaycan aktyoru, televizor aparıcısı, Azərbaycan Respublikasının əməkdar artisti Əlizadə Əkbər Müzəffər oğlu kimdir? Əkbər Əlizadə 23 may 1977-ci ildə Bakı şəhərində anadan olmuşdur. 1998-ci ildə Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin Drama Teatrı və Kino Fakültəsinin aktyor ixtisası üzrə və 2000-ci il Həmm Universitet Magistra şöbəsinin teatr şünası ixtisası üzrə bitirmişdir. 2001-2002 illərində hərbi xidmətdə olmuşdur. 1994-cü ildən Azərbaycan Dövlət Musiqi Komediya Teatrına aktyor vəzifəsinə daxil olmuşdur. İlk dəfə 1987-ci ildə 10 yaşında Azərbaycan televiziyasının Qırmızı qənafil mahnı və rəqs ansamblında çıxış etmişdir. Bu ansamblda 7 il müğənnilik kimi fəaliyyət göstərmişdir. Əkbər Əlizadə 1994-2000-ci illərə qədər xalq artisti Cənnət Səlimovanın rəhbər etdiyi Bakı Kamera Teatrında aktyor kimi çalışmışdır. 1995-ci ildən dövlət səviyyəli tədbirlərin aparıcılarından biridir. Əkbər Əlizadə 2009-cu ildə Azərbaycan Respublikasının Əməkdar Artisti fəxri adına layiq görülmüşdür. Əkbər Əlizadə evli və 3 uşağı var. Əkbər Əlzadə ilk dəfə Mənim ömür nəğmələrim filmində ekran qarşısına çıxmışdır. Sonrakı illərdə Yumurta mükafat, kişiləri qoruyan filmlərində qarşımıza çıxdı. Əkbər Əlzadə 2011 ilində Qayınana filmində ekran qarşısına çıxmışdır. Həmin il Vəkilhanı filmində də oynamışdır. Sonrakı illərdə Üç bacı filmində qarşımıza çıxdı. Sonuncu dəfə Əkbər Əlizadə Qız atası teliserialı ilə qarşımıza çıxmışdır.